Assalamu alaykum və rahmetullah və bərəkətləri. Hörmətli zəyicilər, səhih hədisdə gəlmişdir. Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "Ramazan ayı daxil olduqda cənnətin qapıları açılır, cəhənnəmin qapıları bağlanır. Şeytan və şeytanlar buxovlanır." Belə bir şübhə var və yaxud da belə bir sual soruşurlar ki, "Əgər şeytanlar buxovlanıbsa, bəs nə üçün insanlar hələ də Ramazanda günah edirlər? Nə üçün günahlar baş verir?" Nə üçün hələ də şeytanlar insanlara azdırıb, vəsfəsə verib günahlara salır? Cavab ondan ibarətdir ki, ilk öncə bir müsəlman olaraq əqidəmiz ondan ibarətdir ki, əgər dəlil səhihdirsə, hədis səhihdirsə, biz ona olduğu şəkildə iman gətiririk. Mənasını anlasaq da, mənasını anlamasaq da. Və əgər mümkündürsə, mənasını anlamaq, izahat etmək və onun izahatında mənasını anlamağa cəhd göstəririk. Bu 1-ci məsələ. 2-ci məsələyə gəldikdə, bəli, hədis səhihdir və olduğu şəkildə iman gətiririk. El-Məhlinin bu hədisin açıqlamasında şeytanların bağlanma məsələsində izah. İzahatları var, qısa olaraq onlara onları sizləri xatırlatmağa çalışacağam. Birincisi, İmamul Qurdubi və başqa alimlər deyir ki, şeytanların buhovlanma məsələsində nəzərdə tutulan odur ki, əgər bir insan, bir müsəlman şərtlərinə uyğun, ədəblərinə uyğun oruç tutarsa, Allah azza və celle o kəsləri şeytanların vəsvəsələrindən və onları azdırmasından qoruyur. Ancaq bu bu kəslərə aiddir e, bu. İkinci mənası da var. Nəzərdə tutulan bir rivayətdə gəldiyi kimi, "Məradətü'ş şeyatin e, həddini aşmış daha çox insanları azdıran şeytanlar boğovlanır. Yəni bütün şeytanların hamısı boğovlanmır və sadəcə bir hissəsi boğovlanır şeytanların. Yəni bu da o mənaya gəlir ki, yəni hədisdə nəzərdə tutulan şeytanların vəsvəsələri, hilələri və yer üzündə olunan günahlar başqa vaxtlara nisbətən azalır. Mənalarının biri şeytanların boğovlanmasıdır. 3-cü bir mənası da var Elməhlin dediyinə görə Nəzərdə tutulan odur ki, şeytanların bu xovlanması, bəli şeytanlar bu xovlanır. Amma bu o demək deyil ki, onlar hərəkətsiz qalır. Yəni bu xovlansa da hərəkətlərinə məhdudiyyət qoyulur. Əvvəlki kimi daha sərbəst insanları azdıra bilmirlər və daha yavaş, daha, eee, məhdud hərəkət etdiklərinə görə şərləri və vəsvəsələri nisbətən azalır. Bu mənanın ətrafındadır aləmlərin şərhi. Bəzi elməhlidə təbii ki, deyir ki, Nəzərdə tutulan odur ki, insanların arasında gəzən daha şiddətli şəkildə azdıran şeytanlar bağlanır, amma insanın damarında gəzən vəsvəsə verən şeytanlar isə bağlanmır. Bu mənalar təxminən el məhəllinin e, bu şeytanların bağlanmaq məsələsini izah izahatının ətrafında fırlanmaqdadır. Ona görə bu əslində bir şübhə deyil, sadəcə insanların belə desək anlamağa çalışmaq istədiyi məsələlərdir. Biz bir müsəlman olaraq bilməliyik ki, Allah azza və cəli Qurani-Kərimdə buyurur ki, şeytan sizin düşməninizdir. Onu düşmən olaraq görün. Hər zaman onun şərindən, onun hilələrlərinən qorunmağımız üçün bəsirətli olmamız lazımdır və əmin olmamız lazımdır ki, biz Allahu Zələlə sığınarıqsa, Allahu Zələlənin əmrlərinə uyğun həyat yaşayırıqsa, Allahu Zələlə bizi şeytanın və hətta şeytan kimi insanların şərindən belə mühafizə eləyər. Assalamu alaykum və rahmetullah və bərəkətu.